sistemlərinin talonu keçir. Parad düzülüşünə 3-cü dərəcəli vətənə xidməti görə orderi ilə təhvil edilmiş general leytenant Ramiz Tahirov başçılıq edir. Asa 1T Zenit raket kompleksi. 35 kilometre kadar mesafede 25 bin metre kadar hündürlükte uçan hedeflere zarar vurmak için tayin edilmiş S-125 Zenit raket kompleksi. Yüksek mobilliği, dakikliği ile seçilen, modernleştirilmiş MUK MB Zenit raket kompleksi. Bu kompleks 42 kilometre mesafede 25 bin metre kadar hündürlükte heyarelerin, helikopterlerin, kanatlı takki balistik raketlerin, pilotsuz uçuş aparatlarının mehvedilmesi için tayin edilir. S-300 favorit çok kanallı universal mobil zenit raket sistemi. 200 metre kadar mesafede 27 bin metre kadar hündürlüklerde bütün sürat diapazonlarında masif perspektifli teyareleri, stratejik kanatlı raketleri, taktiki ve operatif taktiki balistik raketleri mahvetme imkanına malikti. Halkımız emin olabilir ki bugün harbi paradan bahşiş ettirilen silah sistemleriyle Azerbaycan'ın hava mekanı malize olunur. Ehbarlı şekilde korunur. MLS Barak 8 hava hücumundan müdafiye kompleksi. Düşmenin 70 kilometre uzaklıkta. Barak 8 YAP sistemiyle 150 kilometre uzaklıkta bütün hava hücumu vasiteleri, aerodinamik hedefleri mahvetme mümkündür. Azerbaycan ordusunun silahlanmasına yubile arifesinde dahil olmuş yüksek dergiliye malik kanatlı hava yer raketi. Bu rakete düşmenin hava hücumundan müdafiye hedeflerini, dayanacak olan aviasyonun strateji objektleri mahvetme mümkündür. Artilleri silahları sistemlerinin kalonu tribuna yakınlaşır. Kalona Azerbaycan bayrağı ordenli General Mayor Zahid Seyman başçılık edir. 122 milimetrelik, 152 milimetrelik, 152 milimetrelik yedeklenen top havuzsa tribuna önünden geçir. Yedeklenen hafızalardan sonra silahlanmaya yeni dahil olmuş, modernleştirilmiş, avtomatik idare etme sistemiyle teşhis edilmiş 152 milimetrelik özü yeriyen artilleriye kurulusu Dana artık tribuna yakınlaşır. Bu kompleks 20 kilometre kadar uzaklığında yerleşen düşmenin
canlı qüvvə, texnika, mühəndis qurğularını məhv etmə imkanına malikdir. 160 mm'lik yaylı maddəsli reaktiv sistem qradla bir döyüş başının yaylı maddəsi ilə məhv etmə sahəsi 25 hektardır. Silahlanmaya yeni qəbul edilmiş avtomatik idarə etmə sistemi ilə təchiz olunmuş 122 mm'lik yaylı maddəsli reaktiv sistem RM-70 bu döyüş başının yaylı maddəsi ilə məhv etmə sahəsi 3 hektara bərabərdir. Avtomatik idarə etmə sistemi ilə təchiz edilmiş 122 mm'lik yaylı maddəsli reaktiv sistem Sakarya. Kilometre kadar uzaklıkta 16 hektar arazide Cemleşme rayonlarında düşmenin ehtiyatlarının canlı kuvve ateş vasitelerinin mevcut etme kabiliyetinde olan 122 milimetrelik yaylım ateşli reaktif sistemler Kral BM21 BM21 ve Afiyet dövüşleri zamanı düşmene sarsıcı zerbe vurmuş avtomatik idare etmek istediğiyle teşhis edilmiş 300 milimetrelik yaylı maddeşli Smerç reaktif sistemi. Bu 90 kilometre kadar uzaklıkta 67 hektar arazide yerleşen düşmeni mahvetmek içindir. 300 milimetrelik yaylım ateşli reaktif sistem kasırga. Raket silahları sistemleri tribuna yakınlaşır. Kalona, Halkovnik, Yukar, Əliberniyə basılıq edir. Avtomatik idarə etmə sistemi ilə təchiz edilmiş 306 mm'lik əməliyyat taktik raket kompleksi ekstra. Bu kompleks yüksək dəqiqliyi ilə 150 kilometrə qədər uzaqlıqda düşməni məhv etmək gücündədir. Ən müasir tələblərə cavab verən öz dəqiqliyi ilə seçilən avtomatik idarə etmə sistemi ilə təchiz edilmiş 301 mm'lik əməliyyat taktiki yer-yer sistemli Halaniz raket kompleksi. Yüksək dəqiqliyi ilə 300 kilometrə qədər uzaqlıqda düşməni məhv etmək gücündədir. Ən yeni avtomatik idarə etmə sistemi ilə təchiz edilmiş 624 mm'lik əməliyyat taktiki raket kompleksi LORA yüksək dəqiqliyi ilə 300 kilometrdən artıq uzaqlıqda 240 kilogramlı döyüş başçılığı ilə eyni zamanda 4 müxtəlif hədəfi məhv edə bilir. Bir raketin məhv etmə radiusu 100 metrdir. Bugün dənizdə Bakı buxtasında reyddə dayanmış hərbi dəniz qüvvələrinin döyüş gəmiləri dövlət sərhəd xidmətinin sahil mühafizəsi